Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Parkının tam qarşısında gözəl bir mənzil təklifimiz var. Bu ərazidə bu qiymətə demək olar ki, mənzil tapa bilməzsiniz. Mənzil yerləşir Heydər Parkının yanında 17 mərtəbəli binanın 17-ci mərtəbəsində. Ümumi sahəsi 65 kvadrat metrdən ibarət iki otağa düzəlmə mənzildir. Mənzilin qol otaq zallarına təqdimat aparırıq. Mənzil əşyası şəkildə satılır. Bütün əşyalar hamısı götürüləcəkdir. Döşəməsi taxta poldur. Eyvana keçid burdandır. Birbaşa olaraq mənzilin otaqlarının panoraması dəyərli izləyicilər Heydər Parkındadır. Yəni bu ərazidə mənzil axtaranlar üçün ideal bir təklifdir. Dəhlizdən təqdimata davam edirik. Mənzilin giriş qapısıdır dəyərli izləyicilər. Girişdən daxil olduqda sol tərəfdə geniş bir sahə var. Burada mətbəx nəzərdə tutulmuşdur. İstəsəniz, yəni havalanması, hər bir şey var. İstəsəniz, yəni buranı plastik şəbəkə arakəsmi ilə də ayıra bilərsiniz. Yəni hər cür istifadə edə bilərsiniz. Və mənzilin sağ tərəfə girişdən daxil olduqda ümumi sanitar qovşağı yerləşir. Bütün aksesuarlar da təchiz olunmuşdur. İsti sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Görürsünüz, səliqəli bir mənzildir, az müddətdə yaşayış olmuşdur və mənzildə divar boyunca sağ tərəfdə dərin bir qardırob dolabı var. Çox böyük bir dolabdır. Mənzilin sizə yataq otağını da təqdim edirəm. Yataq otağı isə girişdən daxil olduqda qarşı-qarşıya gəlişdə yataq otağıdır. Burada gördüyünüz əşyalar hamısı çıxacaq, çünki cehizli əşyalardır. Hamısı götürüləcəkdir. Dəyərli izləyicilər, qiyməti açıq hörməsində elan edəcəm. Sənəd hazırda müqavilədir, amma yerləşmə yerinə görə, qiymətinə görə çox gözəl bir mənzil təklif edir. Ciddi real alıcılar müraciət edə bilərlər. Sizin də Xırdalan şəhərində satılıq əmlakınız varsa, mənzil satanlar, mənzil almaq istəyənlər bizə müraciət etsinlər. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu gündən bu qədər, çox sağ olun.